Evinə getmək istəyən piyada son mənzilə getdi. Salyanda qadının ölümü ilə nəticələnən hadisə baş verib. Hadisə Salyan Neftçalı avtomobil yolunun rayonun Kürqaraqaşlı kəndi ərazisindən keçən hissəsində qeyd alınıb. Kürqaraqaşlı kənd sakini 69 yaşlı Həqiqət Babayeva yolu keçmək istəyən zaman minik avtomobili onu vurub. Ağır bədən xəsarətlər alan qadın hadisə yerində dünyasını dəyişib. Meyit müayinə olunmaq üçün məhkəmə tibbi ekspertizasına göndərilib. Faktla bağlı araşdırma aparılır.